Salam dəyərli izləyicilər, yenə mən Eşmiyox olaraq hal-hazırda Binə Savxoz arasında İmam Həsən məscidinin yolunda, ana yoldan evə kimi 200 metr məsafədə 2 sotin içində 4 otaqlı gözəl, möhtəşəm bir evimizin çəkilişindəyik dostlar. Allah alana da, satana da xeyir versin. Vaxtımızı itirmədən keçək evimizin iç hissəsinə inşallah sizi tanış edək. Evimizin kvadratı 110 kvadratdır. 2 sotin içindədir. 4 otaqdan ibarətdir. Qoşa daşdan ibarətdir dostlar. İlk öncə belə bir mətbəx hissəsidir gördüyünüz kimi həqiqətən də evin çertoju çox möhtəşəmdir. Belə bir uşaq otağı mövcuddur. Belə bir orta yataq otağımız mövcuddur dostlar. Sərdar qovşağının bütün aksesuarları biz tərəfdən alıcıya təhvil verilir gördüyünüz kimi. Və belə bir gözəl, möhtəşəm, rəngi super olan yataq otağı mövcuddur. Və sonda isə dostlar, belə bir zalımız mövcuddur. Panorama pəncərəsinə qədər qoşa daşdan ibarətdir. Suyumuz, qazımız, işığımız daimadır. Evimizin qiyməti ekranda qeyd olunub. Allah